Görkəmli yazıcı, satirik şair, jurnalist, tərcüməçi və dramaturq Seyfəddin Dağlı 1921-ci il avqustun 27-sində Azərbaycana Cəfər Cabbarlı, Mikayel Müşfik, Cabir Nuhru, Zeynəb Xanlarova, Şəfiqə Eyvazova kimi söz və sənət ustalarını bəxş etmiş Xızı rayonunda anadan olub. Seyfəddin Dağlı babası Bəhlul kişinin himayəsində böyüyüb. Babası sevimli nəvəsindən heç nəyi əsirgəmir, hər bir istəyini həyata keçirirdi. Seyfəddin Abbasov yaradıcılığa məktəbdə oxuyarkən şeir və satirik hekayələrlə başladı. Sənaye texnikumunda oxuyarkən Komünist qəzeti ilə əməkdaşlıq etdi. Bu qəzetin ədəbi işçisi, şöbə müdiri, məsul katibi oldu. Böyük vətən müharibəsi başlayanda o Sovet ordusu sıralarında çağırıldı və ömrünün 15 ilini hərbi xidmətə həsr etdi. Ordu qəzetinin ədəbi işçisi, Diviziya qəzetinin redaktoru oldu. 1944-1946-cı illərdə Sovet qoşun hissələrinin tərkibində İranda xidmət keçib. Seyfəddin Abbasov jurnalistikaya 1938-ci ildə maraqlı felyetonları ilə gəldi. 3 kitabı Dəniz Kəşfiyyatçısı 10 il sonra 1948-ci ildə işıq üzü gördü. Onun əsərləri ilk gündən geniş oxucu kütləsinin rəğbətini qazandı. İkinci Dünya Müharibəsi dövründə felyetonları və satirik hekayələri Vətən Uğrunda jurnalında, Ədəbiyyat, Təbrizdə çıxan Vətən Yolunda qəzetlərində çap olunurdu. Seyfəddin Dağlı 1956-cı ildə Moskvada təhsilini başa vurandan sonra ordu sıralarından tərxis olundu və vətənə qayıtdı. Bakıda o jurnalistika və ədəbi fəaliyyətini davam etdirdi. Tezliklə Dağlı təxəllüsünü götürdü və bu adla yeni yaradıcılığı zirvələrini fəth etdi.